Argentinada həmişə istedadlı adamlar olub. Lucho bunun tam sübutudur. Vaxtı ikən 63 kilo yarım divizyonunun kabusu olan Lucho'yı da heç bir boksu vuruşmaq istəmirdi. Onun sürəti, onun timinginə heç kəs çare tapa bilmirdi. Qarşındakı agresiv çempionları sanki hipnoz edib, uşaq kimi oynadırdı. O cür mükəmməl ayaqlar və yüksək intellekt ilə rəqiblərinə az da olsun şans vermədi. Tarixin ən müdafiəli boksçulardan biri olan Nicolino Loche, Carlos Ortiz, İsmail Laguna, Alfonso Frezer kimi nəhəng çempionlarla vuruşub. O 2 sentyabr 1939-cu ildə Argentinanın Tunuyan kəndində doğulub. İlk döyüşlərdən Nicolino qeyri-adi stil göstərir. Əsas üstünlüyü nəhəng müdafiə olan Nicolino Loche fanatlar tərəfindən toxunulmaz ləqəbini qazanır. Rekordu 117 qələbə, 14 nokaut, 4 məğlubiyyət və 14 heçəsədir. Böyük istedadına baxmayaraq, Nicolino heç vaxt disiplinli idmançı olmayıb. Məşqlərdən qaçıb əyləncəyə üstünlük verən boksçu bundan əlavə məşq zamanında döyüşlərdə də round arası siqaret çəkildi. Buna baxmayaraq onun yüksək dözümlüyü var idi və nadir hallarda onu ringdə yorulmuş halda görmək olardı. Loche döyüşlərdə gücünü çox səliqəli istifadə edirdi, enerjisini artıq hərəkətlərə sərf etmirdi. Onun refleksləri həqiqətən də fantastik idi. O, 63 kilo yarım çəki dərəcəsində dünya çempionu olub. Titulunu 5 dəfə müdafiə edib. 1976-cı ildə karyerasını bitirir. 2005-ci ildə boksu siqaretlərin təsirindən yaranan ağciyərdə xəstəliyinə vəfat edir. Nicolino Loche adını tarixə qızıl hərflərlə yazır, 63 kilo yarım çəki dərəcəsində tarixin ən güclü boksçularından biridir. Boksun əsas qaydasını vur və özün buraxma mükəmməlcəsinə təqdim edir.